Operator Nicat Abbasoğlu'nun kanalına abone olarak en yeni videoları izleyebilirsiniz. Abone olmayı unutmayın. En yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Hörmətli qonaqlar, hər vaxtınız xeyir olsun. Gələn qədəmləriniz mübarək olsun mənim əzizlərim. Hər birinizin Novruz bayramını təbrik edirik mənim əzizlərim. Neçə-neçə belə bayramlara çıxasınız. Bu xoş gündə, bu ildə, bu obada, bu ocaqda hər birinizi xoş gördük mənim əzizlərim. Nahar vaxtıdır, hər birimizə nuş olsun mənim əzizlərim. Səbəbkarımız əskərimiz Balışa uzun ömür, can sağlığı, ailə saadəti, xoşbəxtlik arzulayırıq. Gün o gün olsun. Bu yolu uğurla başa vurub öz doğum ocağına qayıtsın. Hərbi müvəffəqiyyətlər arzulayırıq əskər balamıza. Bir daha bu gözəl günümüz mübarək olsun. Nahar vaxtıdır. Elimizin gözəl oğlu, gözəl sənətkarımız Rəşid müəllim. Xahiş edirəm, öz məlahəti səsi ilə bu gözəl məclisi feziyab eləsin. Operatorımız Nicat qardaşımıza uzun ömür, can sağlığı arzulayırıq. Həyatın ən gözəl günlərini lentə köçürsün həmişə. Hər birinizə minnətdaram, söz musiqinindir, buyursun. Çox sağ ol, Səttar müəllim. Biz də qalib emək, yüz aylıq alıyorduk. İnşallah qardaşımız sağ salamat geçsin, hər bir xidmətin başa vursun, gəlsin. Tövünə yoxşaq inşallah. Thank you.
Ömür çaydır, axar qalmaz deyiblər. Kimsə onu satın almaz deyiblər. Hər bulutda yağış olmaz deyiblər. Qayıqmasa, mən demərəm sənə mən. Bu dünyadan doymamışam. Ehtiyacı olup Allah pulu zatmışam.
Vefasız bir kıza gül atmışam, gül de qəlbini qırmışam, deməyə Sağ ol, sağ olun, sağ ol. Telegram barmaqlarım var olsun. Kemanlarlar insanları arayan, alimin ilminə bəhbəh deyənlər. Bekar oğul, ata yurdum talıyar. Düşəndə söhbəti eh deyənlər. Anası ilqarda olasan cavan, atası məhdisə məd olar oğlan. Əsli bədəldirsə yorulmaz köhlən, zatı ilə yanıya dəhdət deyərlər. Qardaş mənim. Sağ ol, sağ ol, sağ ol. Çox sağ olun, var olun, əziz dostlar, hörmətli qonaqlar. Hər birimizə minnətdaram. Böyük məmnuniyyətlə əsgərimiz
Balışı musiqili meydana dəvət edirəm. Buyursun, xahiş edirəm.